Salam uşaqlar, bu videomuzda qısa şəkildə kükürdün oksidlərini təkrar edirik. Bilirsiniz ki, kükürdün 2 oksidi var. Kükürt dioksid və kükürt altı oksid. Kükürt dörd oksiddə bax molekulyar cəhətində bu şəkildə çəkildə 119.5 dərəcə bucaq əmələ gətirir. Oksigenlə kükürd arasında ki, rabitə polar kovalentdir. Molekulun özü dipol əmələ gətirdiyinə görə polardır. Hibrid vəziyyəti sp2-dir. Sənayidə onu almaq üçün kükürdün və yaftda birləşmələrinin, təbiətdə tapılan hansısa birləşməsinin Oksigendə yandırdıqda ə, SO2 alınar. Gördüyünüz kimi kükürdü yandırdıqda SO2 almışdı. Kükürt sulfidi, ə, sink sulfidi yandırdıqda, yandırdıqda isə, ə, sinkin oksidini və SO2-ni almışdı. Hər cinin piriti və digər sulfidləri də yandırmaqla ə, kükürd tör oksididi və həmin o hansı metal sulfididsə o metalın oksidini ala bilərik. Laboratoriyada almaq üçün kükürdün üzərinə qatı sulfat gəlməylə ən çox istifadə etdiyimiz reaksiyalardan da biri yəni budur. Kükürd üzərinə qatı sulfat gətiririk, alırıq SO2 və su. Və ya həm də yenə təbii birləşməsini yandırmaqla su və SO2 ala bilərik. Misin üzərinə mis və ya həm də digər hansısa passiv metalın qatı sulfatla reaksiyasından həmin metalın duzu alınır, SO2 alınır və su alınır. Bu reaksiya ilə həmçinin qatı sulfatı da təyin edə bilərik. Çünki orada SO2 alındıqda boğucu keskinliyi ilə boğucu qaz əmələ gəlir SO2. Bu SO2-nin yəni x istiləng qoxuna bilirik ki, burada deməli qatı sulfat oldu. Qatı sulfatın təyində bu reaksiyadan da istifadə edirik. Natrium sulfidin üzərinə qatı sulfat gəlməyinə natrium sulfat və sulfid alınmışıq. Sulfid olduqca davamsızdır, asanlıqla SO2 və suya parçalanır. Burada te natrium sulfidi yox, hər hansısa başqa bir metalın da sulfidi ola bilər. Qatı sulfat güclü turşudur sulfit cəzeyti şudur. Qatı sulfat sulfid çıxardı və sulfid çox-çox davamsızdır, asanlıqla parçalanır SO2 suya. Bu hissə bu reaksiyalar hərəkət qalsın, fiziki xassələrindən danışaq. Deməli SO2 qaz halındadır, bu yadınızdadır. Bilirəm ki, yadınızdadır. SO2 qaz halındadır. İsiz, e, üzr istirəm, rəngsizdir, kəskin, iyili, boğucu, zəhərli qazdır. Bir də deyirəm. Rəngsiz, kəskinlidir, boğucu, zəhərli qazdır. SO2 İndi isə SO2-ya keçək. Deməli SO2-də burada mükəlləcik modelini qeyd etmişəm, gördüyünüz kimi 120 dərəcə bucaq əmələ gətirib. Rabitə polar kovalentdir, lakin molekulun özü qeyripolarıdır. Bu da gördüyünüz formana, yəni orada dipolun əmələ gələ bilməməsinə əlaqələndirilir. Sənayidə SO2 almaq üçün hibridləşmə vəziyyətini demədi. Hibrid vəziyyət nə idi? sp2-dir. Sənayidə onu almaq üçün SO2-nin Monoqün 5.30-a iştirak edə oksidləşdiririk və SO3 alırıq. Katalizatoru unutmuşam. Monoqün 5 oksidin iştiraki ilə oksidləşdirərək SO3 alırıq. SO2-ni ordakı reaksiyadan alırlar sənayidə. Daha sonra oksidləşdirib SO3 alırlar. Ki SO3 də sonrakı mərhələlər üçün sulfatın alınmasında istifadə olunacaq. Laboratoriyada almaq üçün sulfatları və ya həm də disulfatı parça almaqla almaq olar. Ən çox istifadə olunan reaksiyalar, yəni bu gördüklərinizdir. Dəmir sulfatı parçaladıqda, dəmir 3 sulfatı parçaladıqda alırıq dəmir 3 oksid və küsür alt oksid. Alüminium sulfatı parçaladıqda alüminium oksid, küsür alt oksid. Kaliy di sulfatı parçaladıqda kaliy sulfat və SO3 alınar. Fiziki xassələri haqqında danışsaq. Deməli fiziki xassəsinə görə SO3 nə dedik? Qaz dedik, düzdür? Amma SO3 ə, deməli Belə deyək. SO3 mayedir, asanlıqla buxarlanan, nə deyir yox, uçucu. Uçucu mayedir. SO3 uçucu mayedir. 17 dərəcə C-dən aşağı temperaturda SO3 başlayır ağ rəngdə kristallar əmələ gətirməyə. SO3 olduqca higroskopikdir. Ona görə qabda saxladıqda ağzı kip şəkildə bağlanır. Daha sonra SO3 haqqında başqa nə deyə bilərik? Nebula. Kimyəvi xassəsinə keçdikdə Gördüyünüz kimi, yəni həm bildiyiniz kimi SO2 də, həm də SO3 hər ikisi turşu oksidlidir. Turşu oksidlər inir su ilə asanlıqla reaksiyaya daxil olur və uyğun turşuları əmələ gətirir. SO2 e, burada 4 variantlıdır. Nə idi? E, Neyin anhidridi və sulfiki turşusunun. Su ilə reaksiyaya daxil olub sulfid əmələ gətirib, SO3 su ilə daxil olub sulfat əmələ gətirib. Həmçinin digər turşu oksidlərinin xass olan reaksiyalarda iştirak edirlər. Asanlıqla əsaslı oksidlərlə reaksiyaya girirlər və duzlara belə gətirirlər. Qələvlərlə reaksiyaya daxil olub, məsələn 1 mol, 1 mol kalimoh reaksiya daxil olduğuna görə, bu iki əsaslı turşunun qalığı da axı. İki əsaslı turşunun anhidrididir. 1 mol OH var, sanki 1 OH var 2 hidrogenə qarşı. Ona görə ə, turş tuz alınırdı burada. Normal vəziyyətdə məsələn 2 mol kalimoh götürə bilərik. Yəni gördüyünüz kimi qələvlərlə də bütün turşu oksidlərinin göstərdiyi xüsusiyyətlərlə reaksiyə daxil olublar. Deməli SO2 tərkibidir, düzdür? Oksidləşmə dərəcəsi nədir? Mənfi, yəni oksidləşmə dərəcəsinin qeyd edilməsinə. Südün oksidləşmə dərəcəsi nədir? Müsbət 4, düzdür? Müsbət 4 aralıq oksidləşmə dərəcəsidir. Buna görə kükürd SO2-də kükürd həm oksidləşdirici, həm də redüksiyə edici xasiyyət göstərir özündən daha güclü redüksiyədicilərlə oksidləşdirici xassə göstərir. Bax orada aşağıda yazdığım reaksiyədəki kimi. Hidrogen sulfitlə SO2 reaksiyada nə olub? Orda oksidləşdirici xassə göstərib. Çünki hidrogen sulfit daha güclü redüksiyədicidir. Həmçinin hidrogenlə reaksiyaya daxil olub, oksidləşdirici xassə göstərib, kükürt və sualını. SO3 isə kükürdün maksimum oksidləşmə dərəcəsinə uyğun gəldiyinə görə SO3 yalnız oksidləşdirici ola bilər. Ə dərsimiz bu qədər. Tətbiqindən danışasaqsa, SO2-dən məsələn SO2-dən harda tətbiq olunur? Biz bayaq dedik ki, güvətli ağardıcı xüsusiyyətə malikdir. Həm ağardıcı kimi istifadə olunur, boyaların rəngsizləşdirilməsində istifadə oluna bilər. Mikroorqanizmlərin məhvolunmasında istifadə olunma bilər ki, zəhərlidir. SO2-dən SO3-ün alınmasında istifadə olunur, ki, o da sulfatın alınmasında istehsal olunur, yəni istifadə olunacaq. Daha sonra SO2-nin, yəni sulfitlərinin əmələ gətirdiyi duzlar var. Natrium hidrosulfit məsələn əm, xlorun artığının çıxardılmasında, ağardılmış kağızdan xlorun artığının çıxarılmasında istifadə olunur. Kalsium hidrosulfitdi ki, o dəvişdə məsələn kağızın alınması kağızın kə, sellozasının alınmasında istifadə olunur.